السلام عليكم يا أهل بيت النبوة وموضع الرسالة ومختلف الملائكة ومهبت الوحي. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. وبه نستعين إنه خير ناصر ومعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم صل على محمد وآل محمد وأجل فرجهم ولعن أعداءهم أجمعين. صلى الله عليك يا أبا عبد الله وعلى المستشهدين بين يديك ورحمة الله وبركاته. Selamlıyorum sizi aziz dostlar, müminler ve mümineler. Allah Teala bütün işlerinizi uğurlu eylesin inşallah. Dünya ve ahiret İmam Zaman Ağa'nın inayeti halımıza, halımıza şamil olsun. Bir neçə müddət idi, yox idim, xəstəliklə əlaqədar olaraq xidmət üzə yetişə bilmirdim. İnşallah siz əzizlərdən iltiması duam var. Dualarınızda mən həqiqəri də yaddan çıxartmayın. Bəndə də həmişə sizləri dua edirəm. Allah Taaladan dünya və ahirət xoşbəxtliyi siz əzizlərsin istəyirəm. Bu zamanlar keçdi. Hazreti Fatime-i Zehra salamullahi aleyhanın ki seyyidi zanane, yani tüm dünya gelmiş geçmiş bütün kadınların, dünya ve ahiret kadınlarının seyyidesidir bu hazret. O hazretin şehadet zamanına tesadüf edirdi. Mən də istedim ki, düzdür, vaxtı keçib də, amma istedim ki, bir iki kəlmə bir şeyler qeyd edeyim. Çünki bilirsiniz, değerli dostlar, bəzən olur ki, indi ya bilərəkdən, ya bilməyərəkdən şübhələr var edilməyə çalışırlar. Məsələn, bəzi olayları deyirlər ki, olmuyor. Halbuki bu şeyler olur. Özə maraqlısı burasıdır ki, hətta müxaliflərdən belə nəql olunur. Hatta mesela hem Şia hem Ehli Sünnet'ten bu arada çoxlu mənbələr var bu meselelerin baş verdiğine dair. Biz o mənbələrdən bəzilərinə işare etmək istəyirik. Deməli, Hazreti Zehra salamullahi aleyha barəsində belə deyərdim ki, bu cür başlayardım. İmam Rıza aleyhissalatu vesselam bu Hazret barəsində buyururdu ki, həqiqətən Hazreti Fatime-i Zehra siddiqə və şəhidə. Ən cəmdür danışan və şəhidədir. Yəni o həzrət şəhid olub. Nəinki özü bu cür dünyadan gedə. Bu həzrət 18 yaşında şəhid olub. Şəhadət məqamına çatıb. Və bu məsələ hicrətin 11-ci ili baş verib. Həzrətin Peyğəmbər Əkrəmin vəfatından bir neçə gün keçdikdən sonra. Və baxın mənim əzlərim. Həzrətin Peyğəmbər Əkrəmin şəhadəti və dəfnindən sonra təqribən 3 dəfə o həzrətin, yəni Həzrəti Əli əleyhissalam və Həzrəti Fatimə-i Zəhra salamullahi aleyhanın evinə 3 dəfə hücum çəkilib. Hər dəfə də müxtəlif yollarla Əhl-i Beytə zülm edirdilər budur və o hücumların birində o həzrətin evinin qapısı yandırılır və zorla evə daxil olurlar. Həzrət bu zaman qapının arxasında olur və baxmayaraq ki, o həzrət qapının dalındadır və bilirdilər ki, o həzrət oradadır. Zorla qapını açırlar və qapıda olan mismar o həzrətin sinəsinə isabət eləyir və hətta o həzrətin bətnindəki Mohsin adlı körpəsi də sekt olur və dünyadan gedir. O həzrətin qabırğaları sınır, bihuş halda yerə yıxılır. Belə bir vəziyyət və Həzrəti Əmir Əl-Mumin əleyhissalamı ayaq yalın zorla məscidə tərəf aparırlar beyyət eləməyə. Bu məsələləri heç kim özündən demir, haşa. Bu məsələlər olub, bu məsələləri yüzlərlə, minlərlə
mənbələrdə qeyd olunur. Bəziləri şübhə var edirlər, deyirlər ki, nətər oldu Həzrəti Əmir Əl-Mömininəleyhisselam bir əli ilə Xeybərin qapısını açırdı, nə cür oldu onların qabağında məsələn bir şey eləmədi. Bunların da cavabı var, bunlar da var. Əmir Əl-Mömininəleyhisselama Peyğəmbər Əkrəm sallallahu aleyhi ve aleyh dünyadan gedərkən buyurur, bu şeylər baş verəcək, belə bir şeylər baş verəcək və Allah Taala'nın elə bir ki, istəyinə ən uyğun olan sənin səbr eləmən məsələdir. Səbr eləmək də orada hikmətlər var idi. Əgər Əmir Əl-Mömin əleyhissalatu vəssalam orada haqqını tələb edəsəydi və inanın heç kim onun dünyanın bütün insanları da gəlsəydi, Həzrəti Əmir Əl-Mömin əleyhissalam da bacara bilməzdilər. Asla onu yenə bilməzdilər. Amma o Həzrət Allah Taalanın hikmətinə əsasən hərəkət edirdi. Allah Taalanın istədiyinə uyğuluyordu. Burada çoxlu hikmətlər var. İndi geri olmadığına görə mən onlara işarə eləmirəm. Sonra elə ki Həzrəti Fatimə-i Zəhra salamunla aleyha ayığa necə deyə ayılır. Ondan sonra başa düşür ki Həzrəti aparıblar. Ayaq yalan gəlir. Həzrəti Əmir Əl-Mömininəleyhisselam arxasınca gedir və bu zaman yenə də mane olurlar, o Həzrətə qamçı ilə vururlar və qılıncın qını ilə vururlar. Hətta yazıblar ravilər ki, Həzrətin bazılarından, mübarək bazılarından, qollarından qan axırdı, böylə bir tərzdə. Orada bir məsələ var idi, onu da işarə edeyim. Həzrəti Salman Rizvanullah Teala aleyh var ki, deyir, mən elə ki, Həzrəti Fatimə-i Zəhra salamunullahi aleyha gəlir məscidə və orada buyurur ki, and olsun Allaha, əgər mənim əmoğumdan əl çəkməsəniz, mən Allaha elə bir bəddua eləyərəm, istəyərəm Allah Taala'dan və Allah Taala sizi yerlə yeksan edər. Və inanın ki, Həzrəti Salihin deməli, dəvəsi mənim Həsən və Hüseynimdən və onlardan artıq deyil. Yəni mən əgər onlara and versəm və mən bu nə deləsəm, aləm bir-birinə dəyər. Bu zaman Əmir Əl-Mömin əleyhissalatu vəssalam Həzrəti Səlmana göstəriş verir, işarə edir ki, qoymasın Həzrəti Fatimə-i Zəhra salamun aleyha nifrin eləsin. Və Həzrəti Səlman deyir ki, canım əlində olan Allaha and olsun ki, mən gördüm Mədinənin məscidindəki, Peyğəmbər məscidinin divarları, daha doğrusu o sütunları belə qalxdı. O qədər görə qalxdı ki, bir adam onun arasından rahatlığı da keçə bilərdi. Bu zaman mən yalvardım Həzrəti Fatimə-i Zəhra salamullahi aleyhaya. Dedim ki, sənin atan rəhmətən lil aləmin idi və Əmir Əl-Mömininəleyhisselam da dəsturu budur böylə. O zaman Həzrəti Fatimə-i Zəhra salamullahi aleyha artıq nifrin eləmir. İnanın, əgər nifrin olsaydı, yer üzü aləm bir-birinə dəyərdi və hər şey gedərdi. Amma dediyim kimi, Allah Taalanın hikmətini, Allah Taalanın istəyini nəzərə alıb hərəkət edirdilər Əhl-i Beyt əleyhissalatu vəssalam. Ondan sonra Həzrət artıq qalan günlərini elə bir ki, ağlamaqla keçirdirdi Həzrəti Peyğəmbərə Əkrəmə və bu tür, hətta insanların nə cür deyim, insanların ədəbsizcəsinə rəftarı, gəlirdilər Əmir Əl-Mömin əleyhissalama, deyirdilər ki, Həzrəti Fatimə çox ağlayır, biz şeyləyirik, biz yata bilmirik, istirahat edə bilmirik. Ya gündüz ağlasın, gecələr biz yataq, ya gecələr ağlasın, belə bir şeylər deyirdilər. Bundan sonra Həzrət gəlir Uhud şəhidlərinin qəbirlərinin kənarında ağlayardı. O zaman orada bir ağac var idi. O ağacın altında əyləşib ağlayıb nalə edirdi. Bundan sonra gəlirlər münafiqlər o ağacı kəsirlər. Həzrət ondan sonra bir kölgəlik düzəldir ki, adı Beytul Əhsan adı ilə məşhurlaşır. O zaman Fatimə-i Zəhra salamullahi aleyha orada başlayır ağlamağa və razı-niyaz eləməyə. Ki günbəgün o Həzrətin xəstəliyi artır və Əmir Əl-Mömininəleyhisselamın məzuniyyəti, Peyğəmbər Əşəmin şəhadəti, Həzrəti Muhsinin seyidi və s. və ilaxır bunlar həb Həzrəti
axırı işi elə yerə gətirir çıxır ki, Həzrəti xəstəlik yatağına salır. Bu zaman Həzrət vəsiyyət edir Əmir Əl-Mömin əleyhissalatu vesselam ki, mənə gecə qütül ver, gecə dəfn elə, qəbrim gizli olsun. Filankəs, filankəs mənim qəbrimdə, mənim eşi cənazəmdə şirkət eləməsin, iştirak eləməsinlər və s. Burada bir maraqlı bir nöqtə də deyə bilərəm siz əzizlərə. Mən bunları Əhl-i Sünnət mənbəsindən deyirəm. Deyir ki, bu zaman elə ki Həzrəti Fatimə Zəhra sallallahu əleyhə ölüm yatağında idi. Ömərlə Əbu Bəkir deyirlər gedək biz Allah Rəsulunun qızından halallıq alaq ki belə olmasın. Çünki bilirdilər ki kim o Həzrəti incitdi. Çox pis olardı onun axırı aqibəti. Neysə Həzrəti Əmir Əl-Mömin əleyhissalatu vesselamdan icazə alaraq gəlirlər Həzrətin görüşünə. Bir pərdə salınır və orada başlayırlar halallıq almağa, neysə belə. Həzrəti Fatimə Zəhra sallallahu əleyhə buyurur: "Ey filankəs və filankəs, sizi and verirəm atamın sizin boynunuzda olan haqqına. Düzünü deyin." Bu hədisi eşitmişsinizmi? Fatiməni incidən elə bir Allah incidib və Fatiməni razı edən Allahı razı edib. Fatimənin razılığı Allahın razılığıdır. Onun qəzəbi Allahın qəzəbidir. Bunu duymuşsunuz, duymuşmusunuz? Bu zaman ikisi de deyirlər ki, and olsun Allah'a ki, bunu dəfələrcə duymuşuq və bu həqiqətdir, Peyğəmbər Əkrəm bunu buyurmuş. Bu zaman Həzrət deyir ki, Allah'a and olsun ki, mən hər bir namazımda sizlərə nifrin edirəm və sizi asla bağışlamıram, sizdə və asla bağışlamayacağım o Peyğəmbəri, cəddini atamızı görənə kimi. O dünyada onu görənir ki, mən sizi bağışlamayacağım. Belə deyir və nifrini eləyir. Ondan sonra da bir söhbət eləmir. Bu zaman onlar ağlaya-ağlaya çıxırlar deyə, daha doğrusu Əbu Bəkir ağlaya-ağlaya çıxır. Sonda deyir ki, başlayır, mənbələr əsasən deyirəm mənim əzizlərim. Başlayır ona bir şeylər deməyə Ömərə ki, sən oldun, sən vaadar elədin məni, sən bais oldun. Yoxsa mən asla bu işi eləməzdim. Bu mənim nəyimə lazımdır belə bir iş bu tür. Bu zaman Ömər deyir ki, sən məgər eşitməmsən ki, innəl həsənat yudhibnə səyyat. Yaxşı işlər, pis işləri aradan aparır. Deyir, evet. Deyir, sən də biraz yetim yesiri sevindirərsən bu tür. Yaxşı işlərlə, pis işlərini aradan apararsan. Belə bir söz deyir. Və o da bununla razı olur və gedirlər. Öz xam xəyallarına görə elə bilirlər ki, yapacaqları bu işlər də bu boyda cinayəti örtbastır eləyə biləcəkdilər və bağışlada biləcəkdilər. Halbuki açıq aydın surətə buyurur ki, Fatiməni incidən Allahın incidir. Fatimənin razılığı Allahın razılığıdır. Sən onu razı salmadın, sən onu narazı saldın. Artıq bitdi işlər, getdi. Və elə bir insanın yeri nerdədir? Elə bir insan, aya, acaba, elə bir insan İmandan bəhrəsi var mı Allah aşkına? Və mənim əzlərim sonra Həzrəti Əmir Əl-Mömin gecə dəfn edir Həzrəti Fatimə Zəhra sallallahu əleyhanı və 40 dənə də qəbir düzəldir ki, bilinməsin. O zaman deyir, Ömər bildikdən sonra deyir ki, and olsun Allah oranı açacağız və namaz qılacağız, bütün qəbirləri bir-bir. O zaman Əmir Əl-Mömin artıq beynir və sürtü qarını da bağlayır. Gəlib elinə, gəlir deyir, and olsun Allaha, əgər bir kəs bu qəbirlərdən birinə əl vursa, bu qəbirini onun qanında sirav edəcəm və asla day burada heç bir şey səbir zəd etməm. Və məsələnin ciddi olduğunu başa düşürlər artıq, ondan sonra bu işdən əl çəkirlər. O vaxtdan Həzrəti Fatimə Zəhra sallallahu əleyhanın mübarək və mütəhhər qəbri gizlidir. Əlbəttə, bu barədə bəzi nöqtələr deyiblər, bəzi ehtimallar veriblər, bəziləri deyirlər ki, Həzrətin mübarək, yəni Peyğəmbər Əkrəmin sallallahu əleyhi və ali mübarək qəbri ilə minbərinin arasındakı olan yerdir. Ruzatun min riyazil cənnə adı ilə məşhurdur. Hətta yazıblar bunu Mədinədə. Orada çoxlu namaz qılır.
Bu məşhurdur, deyirlər ki, oradadır. Və bəzən deyirlər Bəqidə və s. Deməli, dediyimiz kimi, Həzrəti Fatımi Zəhra Salamullahi Aleyhanın mübarək ömrü 18 il, 60 gün və ya 90 gün olub. Belə. Baxın, mənim əzizlərim, son olaraq Həzrəti Zəhra Salamullahi Aleyhanın şəhadəti ilə əlaqədar olan bir neçə kitablara və nəzərlərə değinmək istəyirəm. Deməli, kitablarda yazılıb, əlbəttə dediyim kimi buna işarə elədik. Bu ki, deyirlər ki, Həzrətin şəhadəti yox, bu cür ölü, bəziləri deyirlər. Amma o Həzrətin şəhid olması ilə bağlı olduqca çoxlu hədislər və mənbələr var burada. İndi mən Bihar-ül-Ənvardan tutmuş, Mənaqib İbn-i Şəhrəşirdən tutmuş, Əl-Xəvariz vəl-Cərai, sonra Məarif İbn-i Qətibə, sonra Dəlailül-İmamə, Mənaqib, Vəfatül Siddiqətüz-Zəhra, Mənaqib İbn-i Şəhrəşir, Zadul-Məad və Qayr-ül-Şühur və s. Xarəzmi, Sünni və Şiə qaynaqları doludur ki, o Həsədin şəhid olması ilə əlaqədar. Amma evinin qapısının yandırılması, deyirlər yandırılmadı, təhdid olundu. Bəziləri belə deyirlər. Orada təhdid oldu, hədələndirdi, amma yandırılmadı. Hətta bəziləri deyir ki, heç o zaman qapı mı var idi? Nə cür yox idi ki, Quran-ı Kərim buyurur orada, Vədxulul buyur da min əbvabiha. Nə cür yox idi ki, Allah da Allah o qədər qapı qapı deyə Quran-ı Kərimdə buyurur. Bu, ya məsələn, Peyğəmbər Əlişəm göstəriş verir ki, bütün qapılar bağlansın, illa Baba, illa Əmir Əl-Mümin və Həzrəti Fatımiyyə Zəhra Salamullahi Hanımın qapısı ki, o məscidə açılır dedi, bir qapısı. Bunlar axı var, bunlar var. Bunu nə cür danırlar və nəyə görə danılır? Baxın, Həzrətin evinin qapının yandırılması da bu mənbələr var. Əvalim, day mən cildin demirəm, ciltləri də var, səhifələri də var. Mu'təmiri Uləmai Bəğdad, İsbatul Vəsiyyə, Əl-Qədir, İrşadul Qulub, Kəşfur Murad, Nəvaibul Duhur, Hilyətul Əbrar. Həzrətin mübarək qabırğasının sınması ilə əlaqədar. Ki o Həzrətin mübarək qabırğaları sındı. Deyirlər, yox, belə bir şey olmadı. Fəraidus Simtəyn, Əmali Şeyx Səduq, İsbatul Huda, Bələdül Əmin, Təriqətül İrşad, İqbalul Əmal, Biharul Ənvar, Əvalim. O Həzrətə mübarək qollarına qamçı vurulur. Deməli, hansı mənbələrdədir? Baxın, İsbatul Huda yenə İrşadul Qulub Deyləmi, Əl-Muhtəzər, Əmali Səduq, Mənaqib İbn-i Şəhrəşub, Təfsiri Burhan, Hilyətül Əbrar, Sirətül Əimmətül İsnaəşər, İlamun Nisa, Fəraidus Simtəyn, Səlim İbni Qeys, Biharul Ənvar, İhticaz. Bunlar da müfəssəl olaraq mənbələr gətirilir və qeyd olunur ki, bu Həzrətin mübarək qollarına qamçı vurulur. Bəli, bunlar var, bunlar gəlir. Hətta siz əzizlərə bunu da deyə bilərəm ki, Ömərin öz yazısı var. O indi də var, o məsələ, o mətn var. O mətni mən bir zamanlarda oxumuşdum və mötəbər kitablarda da var, Əhl-i Sünnət kitablarında da var. Deyir, bir gün Abdullah ibn Ömər gəlir, Yizdə nəsə etiraz eləyir nəyə görəsə. Bu zaman Yezid atasının sandığından çıxardır Ömərin məktubunu. Deyir, bunu oxuyur, bilirsən bu kimin imzasıdır? Bu məktuba bax, deyir, bəli, bu atamın imzasıdır. Və bir səhifəlik təqribən bir məktubdur. O məktubda Ömər Maviyyə yazmışdı bunu. Və Maviyyə da onu saxlamışdı, oğluna vermişdi ki, oğlu Yezid onu oxuyur Əbdullah ibn Ömərə. Orada Ömərin öz dilindən var. Deyir ki, mən idim Həzrəti Fatımənin qapısını yandırdım, vurdum. Mən idim ona mısırını yandırdım. Mən idim. Belə-belə gətirir olar. Hala nəyə görə bununla iftixar mı edir acaba? Fəxr mi edir ona? Cahiliyyət ərəblərinin fəxri mi? Belə bir şey mi edir? Nə məsələdir? Qalsın. Amma bu bir faktdır. Bu bir tarixi bir faktdır. Bunlar var. Və yüzlərlə hədis. Hətta bu yaxınlarda Türkiyədə bir yanıq qapı deyilən, yasının qapı böyle bir şey kitab yazıldı və orada çox gözəl bir işlemler oldu və təhlükü üstünlü və
Əhl-i sünnət və şiə mənbələrindən olan onlarla və yüzlərlə mənbələri gətirdilər bu məsələnin olayın olmasına dair. Bəli, o həzrətə sili vuruldu, sillə vuruldu. Bunlardadırlar, bunlar var. Və həzrətin deyir, mübarək qulaqlarına sığada düşdü. Və belə bir onlar işarələr hansı mənbələrdədir? Sirətul əimmətü isna əşər. Məsatü Zəhra, Əl-Əsrarül Fatimiyyə bu kitablarda gətirilib mötəbər sənədlərlə. Həzrəti Muhsin əleyhissalamın şəhadəti ilə əlaqədar, sekt olması ilə əlaqədar mənbələr var. Onlar İsbatül Vəsiyyət, Əl-Vafi bil Vəfiyyət, İlamun Nisa, Fəraidü Simtin, Əmali-i Şeyh Sədul, Bişarətül Mustafa bu kitablarda da gəlib. Həzrəti Muhsin əleyhissalamın sekti ilə əlaqədar. Həzrəti Fatimə öz əcəli ilə dünyadan getməyib. O həzrət şəhadətə yetirilib 18 yaşında. Bu barədə İmam Rıza Aleyhisselamın ki buyurduğu mühtəbər hədis ki buyurur, o həzrət siddiqə və şəhidədir. Bu nə deməkdir? Yəni həzrəti şəhadətə çatdırıblar. Və hansı mənbələrdədir? Məzar, Şeyx Mufidin Məzar kitabı, Şeyx Mufidin Moğniyə kitabı, Bələdül Əmin, Biharul Ənvar və çox yerində, Biharul Ənvarın çox cildlərində var bu məsələ. Misbahul Zair, Misbahul Mütəhəccid, Mənda Yəhsuruhul Fəqi, yəni Kitabu Mənda Yəhsuruhul Fəqi, Təhsibul Əhqam-ı Şeyxusi, Əl-Vafi, Cami-ü Əhadisiyyə, Əl-Qabur Rəsul və İtirətihi. Bunlarda siz, əzizlər, bəli, görəcəksiniz ki, bu kitablarda o həzrət barəsində olan, o həzrətin şəhadəti ilə əlaqədar hədisləri görəcəksiniz. Allah Taala o həzrətə zülm edən, o həzrətin haqqını qəsb edən insanlara Allah Taala lənət edəsin, bir iş lənət edəsin və o həzrətin haqqını ki, fədək idi, onu zorla onun əlindən aldılar. O həzrətə Əstəxfirullah, Əl-Əyazıbillah, Əl-Əyazıbillah yalancı ləqəb şeyini verdilər. Dedilər ki, qəbul eləmədilər o həzrət. Həlbuki o həzrətin, o həzrət məsum idi. O həzrət Peyğəmbər Əkrəm, o həzrət həmişə o həzrətin ayağına durardı. Bir maraqlı bir ibarət var. Deyir, qamə ilayhanı yanlış tərcüm edirlər. Qama ilahi elə bir şey gələndə ayağa durmaq üçün deyil. Gələndə qarşısına qaçardı Həzrət Peyğəmbər Əkrəm, o Həzrətin. Bir yerə gedəndə ən son görüşdüyü adam Həzrəti Fatimiyyə Zəhra Salamullahi Aleyhə idi. Ən birinci də gələndə görüşünə getdiyi Həzrəti Fatimiyyə Zəhra Salamullahi Aleyhə idi. Gələndə məclisinə ayağına qalxardı, nəinki ayağına qalxdı, desin qarşısına gedərdi, pişvazına qaçardı və gələrdi, əlindən öpərdi. Deyərdi, fədaha əbuha. Atası ona fəda olsun. Və Ummu Əbiha ləqəbin vermişdi. Atasının anası. Böyle bir şəxsi və yanında oturdurardı və çox ehtiram edərdi. Həmişə də tapışırardı. Həzrəti Fatimiyyə Zəhra Salamullahi Aleyhanın şəhadəti münasibəti ilə ki, bundan öncə idi. Mən əlbəttə gedişmişim, mən də dedim. Mən istədim ki, o həzrət barəsində danışım, adam o həzrətin müsibətlərinə ağlayanların siyasında olsun. O yüzden indi bu barədə söhbətlər elədim. Vaxtımız sona çatdı mənim əzizlərim. Sizi Allaha tapşırıram. Allah Taala'dan siz əzizlərə dünya və ahirət səadət arzulayıram. Və sallallahu alə səyyidinə Muhammedin və alihin səyyibinə tahirin. فاللعنه الدائمه على اعدائهم اجمعين من الان الى قيام يوم الدين السلام عليكم يا اهل بيت النبوه وموضع الرساله ومختلف الملائكه فمهبت الوصف